tanınmış müğənni Talib Tali həbsdə olan dayısı oğlu ictimai fəal Bəxtiyar Hacıyevin 49 gündür aclıq aksiyası keçirməsinə münasibət bildirib. Talib Tali Pravda Aza Bəxtiyar Hacıyevin aclıq aksiyasını dayandırmasını istədiyini deyib. Bəxtiyar Hacıyevin özü ilə danışmaq imkanım olmayıb, sıx əlaqədə deyilik. Bir-birimizi nadir hallarda az görürük. Hər kəs bilir ki, Bəxtiyar haqsız yeri həbs olunub. Hər şeydən vacib sağlamlığıdır, aksiyanı dayandırsın. Digər məsələlər məncə yoluna düşər. İnanmıram ki, uzun müddət həbsdə qalar. Bu müvəqqəti bir şeydir. Sadəcə aclıq aksiyası keçirməklə nə edirsə özünə, sağlamlığına edir. Ona görə aksiyanı dayandırmasını istəyirəm, müğənni qeyd edib. Talib Tali onun Bəxtiyar Hacıyevi müdafiə etməməsi ilə bağlı səslənən iradlara da münasibət bildirib. Fikrimi bildirirəm, başqa nə edə bilərəm? Azadlığa buraxılması ilə bağlı müraciət etməmişəm, amma müəyyən strukturlardan vəziyyəti ilə məsələnin necə olacağı ilə maraqlanıram. Hələ ki bilmirik, bəlkə bilmədiyimiz məsələlər də var. Amma yeganə bildiyimiz budur ki, Bəxtiyar haqsız yeri həbs olunub.